Kazan'da üç defa ana söyleyirik biz. Ana dili adlanır bizim ilk dersliğimiz. İlk manını laylanı anamız öz südüyle itirir ruhumuzda bu dildə gülə gülə. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizdə əhd peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızı bizə miras verir. Qiymətli xəzinədir, onu gözlərimiz tək qoruyub nəsillərə. Biz də hədiyə verək, bizim uca dağların sonsuz əzəmətidir. Yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən, güllərin rəngliyindən, çiçəklərin iyindən, minlərin muğamın sonsuz genişliyindən, axsaçlı babaların ədlindən, kamalından, düşmən üstünə cuman o qıratın nalından, qopan səsdən yarandın, sən xalqımın aldığı ilk nəfəsdən yarandın. Ana dilim səndədir, xalqın əqli hikməti, Ələb oğlu məcnunun dərdi sənə dil atmış, ürəklərə yol açan Fizulinin sənəti. Ey dilim qüdrətinlə, dünyalara yol açsın.